Ermənistanda terrorun dövlət siyasəti olduğu hələ birinci Qarabağ müharibəsindən məlum idi. Xocalıda azərbaycanlılara qarşı törədilmiş vəhşiliklər 20-ci əsrin ən qanlı faciələrindən biri kimi tarixə düşsə də, beynəlxalq birlik Ermənistana qarşı bununla bağlı heç bir sanksiya tətbiq etmədi. Bu cəzasızlıq 2-ci Qarabağ müharibəsində də Ermənistanın mülki azərbaycanlılara qarşı yeni cinayətlər törətməsinə yol açdı. Ermənistan silahlı qüvvələri hərbi əməliyyatların getdiyi ərazidən çox uzaqda, mülki əhalinin yaşadığı məntəqələri dəfələrlə hədəf aldı. Azərbaycanın ikinci böyük şəhəri Gəncə 5 dəfə ağır artilleriyadan atəşə tutuldu. Nəticədə 6-sı uşaq və yeniyetmə olmaqla ümumilikdə 26 nəfər həlak oldu. 29-u uşaq olmaqla 130-a yaxın insan müxtəlif dərəcəli bədən xəsarətləri aldı. Hadisələr zamanı 3 ailənin üzvü olan 4 uşaq hər iki valideynini itirdi. Biz bu məsələ ilə bağlı öz sözümüzü deyəndə Ermənistan tərəfi bunu inkar edirdi. İnkar edirdi. Və sonra da yalançı Ermənistan təbliğatı növbəti uydurma ortaya qoyaraq bəyan etmişdi ki, Azərbaycan özü öz şəhərlərini atəşə tutur. Görün, nə dərəcədə alçaqlıq və vicdansızlıqdır. Necə ki, vaxtı ilə Ermənilər deyirlər ki, azərbaycanlılar özləri Xocalı soyqırımını törədiblər. Bax, bu dəfə də özləri də bu yalanın necə deyərlər, qurbanlarına çevrilib. Çünki balistik raketlərin trayektoriyası, yəni böyük dövlətlər tərəfindən izlənilir. Və hər kəs gördü ki, erməni ordusu dinç şəhəri, müharibə zonasından uzaqlarda yerləşən şəhəri gecə vaxtı məqsəd yönlü şəkildə yaşayış kvartalını atəşə tutur. Ermənistan silahlı qüvvələri 2-ci Qarabağ müharibəsində Gəncə ilə yanaşı Bərdə, Yevlax, Beyləqan, Tərtər, Qəbələ, Göranboy, Ağcabədi, Xızını da ballistik raketlər və digər ağır artilleriya qurğularından atəşə tutub. Nəticədə 12-si uşaq, 27-si qadın olmaqla 93 mülki şəxs həlak olub, 454 mülki vətəndaş yaralanıb, 35 uşaq müxtəlif dərəcəli bədən xəsarətləri alıb, 181 uşaq valideynlərindən birini, 5 uşaq isə hər iki valideynini itirib, bir ailə tamamilə məhv edilib. Ümumilikdə 12292 yaşayış və qeyri-yaşayış sahəsinə, 288 nəqliyyat vasitəsinə ziyan dəyib. Dünyada hələ də ikili standartlar təkrar olunur. Bir də nə ictimai təşkilatlarına, dövlət səviyyəsində Ermənistanın bu da terrorlarını hələ də heç kim qınamır. Nəinki qınamır, hətta onlara barədə necə deyərlər, irad da tutmurlardır. Təəssüf ki, ikili standartlardan çıxış edən beynəlxalq təşkilatlar bu qeyri-bəşəri davranışa hələ də göz yumur. Ukraynanın şəhərlərinə raket hücumları dərhal haqlı olaraq dünyanı ayağa qaldırsa da, Azərbaycana münasibətdə 2 ildir beynəlxalq aləm susur. Ballistik raketlərin düşməsidir, nəticəsində dinç sahələr, dinç şəhərlər, çünki erməni terroruna məruz qalıbdır. Yəni, konkret tədbiri görməlidirlər. Ermənistan Respublikasının rəhbərliyi tam məsuliyyət daşıyır bu hadisələrə görə, beynəlxalq hüquq səviyyəsində cəzalanmalıdırlar. Bu terroru törədənlər də bəllidir. Bunlar terrorçudurlar. Amma dünya niyə susur? Dünya niyə buna ikili standartlarla yanaşır? Niyə bu qiymətini almır? Niyə Ermənistan hökuməti, onun baş naziri, onun dövləti hərbi tribunal qarşısında oturmur? Bax, bu yaptıqlarına görə, bu elədiklərinə görə. Ermənistan siyasi hakimiyyətinin bu cinayətlərlə bağlı bir nəfəri belə məsuliyyətə cəlb etməməsi təsdiqləyir ki, terror bu ölkədə dövlət siyasətidir. Vüsal Mətləb, Kazım Quliyev, ASTV Xəbər.